Yani bir balaca siz zahmet olmasın belə adını, familiyini belə qoymuşlar. Yok, bilirsiniz indi biraz bunu sözünü qəsdən yaratmış olsun belə görə deyən olsun ki burada duma çox. Nəyi? Bir məktəbin binası təmir olunur deyə. Ona görə bu universitetin bu korpusunda, ikinci teoloji binasında təşkil olunurdu. İndi xahiş edirəm, yəni kim səs verəsidir, onlar yaxınlaşsın, qoy barmağını yoxlasınlar. Bir dəqiqə indi cəmaat. Bilirsiniz cəmaat. Əli bəy istəyirsinizsə belə cəmaatdan xahiş edirəm. Bəlkə siz verə özləri başqa bir şey. Vallahi necə istəyirsiniz? Necə istəyirsiniz? İndi hər halda bir dəqiqə. İtiraz eləmirsiniz, sıxlıq yaranmasın deyə, jurnalistlər problem yaratmasın deyə. Biz buraxaq, mən üzr istəyirəm, çox xahiş edirəm. Əli bəy, zəhmət olmasa gəlirsiniz, yaxınlaşın. Siz itiraz eləmirsiniz ki? Yox, yox, biz elə jurnalistlər sıxlıq yaratmasın deyə. Hə, yoxla, yoxla, mütləq, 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 boş söz söhbət olmasın. Bir de abeskeni, abeskeni götür. Siz ara gidin, sahib olan. Kızım gözleyin da, gözleyin. Hayır. Bir de gel. Elbette gözleyin da. Hayır, şimdi gözleyin. Size vermemişler bildirir. Vermiyorlar. Bildirir. Bizim ünvanı da. Biz ben hemşe burada siz. Biz muhafiz edilir bir şey. Bayraklar o generallar da şikayet ederdi. Yani biri var. Muhafiz etçiye verir. Ne biz vallahi şimdi ne diyelim. Gelin. Zahmet olmasın. Kim deyir bir xahiş edəm, nə olar? Biraz geri çəkilin. Bizi o qeylər də gəlmək. Bir qabaz etmək səhvimiz olsun. Kim səs verdi? Zəhmət olmasa bilər. Gəl, gəl. Müşahidə eləmək imkanları yoxdur. Bu qutu burdadır. Əsas qutudur. Əsas qutudur. Orada da icazə verir ki, oturur. Hamısı orada yazılır. Hamısı bak burada da yazılır. Burada da yazılır. Bir sağlığa da orada yazılır. Protokollara göre her şey var. Eyni adresler edilir. Bir var müşahidəçilər de geri çəkimi səs verənlər çıxa bilsin. Thank you.
Akıllı bir şey ne olur? Onları oraya gönderdik ki pasaportunu da. Olsun soruşalım. Görür kabinanı da görür, kutunu da görür. Sen tutursan da bana mı bir kutunu görür? Elbette. Siz onların yukukları sorun. Benim ses vermem bence sirli değil. Ben Milli Şura'nın rehberliğinde olan bir şahsen, Milli Şura'nın prezidentliğe vahid namzədi Cəmil Həsənliyə səs verirəm, xeyirli uğurlu olsun. Amma deyəsən orada maraqlı hadisə baş verir, mənim həyat yoldaşımın adı siyahıda yoxdur. Əlim, o bilirsiniz ki, ələbə seçki siyahısı var, orada da... Əlim, atmayın hələ, atmayın hələ. Atmayın. Gör, təzi vəziyyətdə saxlayın, atın. Hə, yaxşı. Hazırsın. Buyur. Beyazı ol. Sağ ol. Sağ ol. Allah razı olsun. Sağ ol. Necə oldu? Yani, bilirsiniz, əlavə seçki siyasi vardı. Ən ünvandadır, problem yoxdur. Əlbəttə, bir neçə faiz gördünüz siz? Seçki demokratik olacağı təqdirdə çox yüksək faiz. Bütün keçirilən onlayn sorğular, hamısı yüksək faizlə Cəmil Həsənlinin qələbəsini göstərir. Bəlkə uşaqlar, üzr istəyirəm, bəlkə orada yer var da orada sən müsahibə götürəsən. Səs vermişik, bəli. Amma indi yox. Əlim, əlim, bağışlayın ki, biraz məktəbdir. Allah qoysa onun genişliyidir, orada problem yoxdur. Sənə yazdım, var yoksa o... Sənə qədər yazdım mənim, sənə qədər yazdım mənim. Hələ ki görsən. Şahidəsən diyorsun, onun üçün məsaf edir. Əlim, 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 kabinanı görürlər, kutunu görürlər, əlsin. Əlim, əlim, görmürlər. Oranı görənlər də, orada nümayəndələr. Əlim, biz müşahidə etdik, Milli Şuranın müşahidəçisi burada görünmədi, o nədə edər? O bilirsə, məntəqədə var Milli Şuranın nümayəndəsi. Olmadı burada mı? Yok, burada Milli Şura'nın numarası. Aynen. Yok, o bir yöntekede var. Anlaştı.
Çok teessüf ki burada öyle bir sahne ortaya çıkıp ki burada müşahede yapacağım. Hem müşahedesine gözü gelip durup kutuyu kapağını. Bu görsünüm. Burada mesela ben bir neyse birleşeyim. Kimse atsa o adamlar onu ne görebilir? Yok, biz her şahsa burada durmuşuz da mesela. Bak, arıza nezaret edeyim. Yok, o sizin nezaretiniz. Öyle değil. Ben hiç yan nezaretim. Ama müşahedetçilerin nezareti olur. Köyüksüz gelip durumlar yanında. Bu mentekede muhalefet yüzünün müşahedetçileri var. Bəli, var. Valla ben biz bir mesafa Ümit Partiyası var. Hər ki Yeni Azərbaycan Partiyası var. Yeni Azərbaycan Partiyası da var, bəli. Əksəriyyəti Yeni Azərbaycan Partiyası. Ama UBI partiyalarından da var. Var, UBI'nin nümayəndələri ve 6 nəfərdə bir ara müşahidəsi var. Bəli, onlar təhlükətlər, onlar gəlsin. Göstərir ki, bu seçkini də səhər tezdəndən saxtalaşdırmağa başlayıblar. Çox ciddi saxtalaşdırma gedir. Burada mənim səs verdiyim məntəqədə də gördünüz ki, artıq müşahidəçilər elə yerdə əyləşiblər ki, onların seçki prosesini izləməsinə praktik imkanları yoxdur. Və buradakı o seçici fəallığının da səmimi olduğunu güman eləmirəm. Çünki mən burada qonşuluqda yaşayıram. Mətbuatdan məlum idi ki, mən necədə gələcəm bura, jurnalistlər saat necədə gələcək. Onun üçün yaradılmış mənə elə gəldi ki, seçki fəallığıdır bu. Amma bütövlükdə hələ hər şey qarşıdadır. Mən istəmirəm ki, səhər tezdəndən seçki saxtakarlığı haqqında verilən məlumatlar insanlarımızı ruhdan salsın. Hamı seçkiyə gəlməlidir. Biz seçimimizi eləyək. Biz seçimimizi eləyəndən sonra, saxtakarlıq haqqında da bütün məlumatlar toplandıqdan sonra biz yenə də situasiya uyğun olaraq prezidentliyə namizədimiz Cəmil Həsənlinin çağırışlarına uyğun olaraq növbəti addımlarımızı atacağıq. Amma indi əsas məsələ hamılıqla seçkidə gəlib iştirak etmək, vətəndaşlıq borcundan çıxmaq və səs verməkdir. Ona görə də hələ də səs verməyə gəlməmiş vətəndaşlarımızı səs verməyə çağırıram. Səs vermədə şəxsən iştirak eləməmiş hər bir şəxsin bülleteninden onun iradəsinə zidd formada istifadə oluna bilər. Əlbəttə, 150 saylı seçki məntəqəsində, 120 saylı seçki məntəqəsində bir nəfər həbs olunub, bizim Milli Şuranın namizədi olan müşahidəsi həbs olunub, onunla bağlı. Əlbəttə, qanun pozuntuları var. Səhərdən həm həbs olunma haqqında, həm topa-topa bültenlərin qutulara doldurulması haqqında, həm müşahidəçilərin ümumiyyətlə məntəqədən çıxarılması haqqında məlumatlar toplanılır. O məlumatların hamısı seçki qərargahında toplanılır. Hər bir saatdan bir press release-lər hazırlanır. Pozuntular olduqca çoxdur, amma yekun vurmaq üçün hələ tezdir. Biz bilirik ki, Azərbaycan vətəndaşlarının böyük bir hissəsi öz məmnuniyyətləri ilə gəlib Cəmil Həsənliyə Milli Şuranın vahid namizədinə səs verəcəklər. Axşam yekun vuracağıq prosesə bütövlükdə. Sağ olun, sağ olun. Sağ olun.